Nazim Əliverdi Bəyov 1926-cı ildə anadan olub. Bəstəkar həm də kino bəstəkarı, musiqi redaktoru olub. Azərbaycan Dövlət Konservatoriyasını bitirib. 1951-1985-ci ildə Bülbül adına tam orta ixtisas məktəbində və Azərbaycan Dövlət Konservatoriyasında dərs demişdir. 1964-1985-ci illərdə Bülbül adına orta ixtisas məktəbinin direktoru olub. Üzeyir Hacıbəyovun əsli və Kərəm, Leyli və Məcnun operalarını yenidən orkestrləşdirilmişdir. Üzeyir Hacıbəyovun nəşr edilmiş Leyli və Məcnun 1983 və Çoroğlu 1985 operalarını partituralarının redaktor olmuşdur. Bəstəkar Üzeyir Hacıbəyovun dayısı oğludur. Musiqişünas Ağalar Əliverdibəyovun oğludur. Skripkaçı Rasim Əliverdibəyovun, dirijor Kazım Əliverdibəyovun, piyanocu Nüşabə Əliverdibəyovanın qardaşıdır. 9 iyun 1959-cu ildə Əməkdə Fərqlənməyə görə medalı ilə təltif olunmuşdur.